Ermənistan başından böyük işlərə girişib. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Ermənistanla Azərbaycan arasındakı gərgin vəziyyətlə bağlı deyib. Hulusi Akar bildirib ki, Türkiyə haqq və hüququn tərəfindədir. Bəli, biz tərəfik, qardaşlığın, haqqın, hüququn tərəfiyik. Azərbaycan Türkü bizim qardaşımızdır. Biz bir millət, iki dövlətik. Bizim kimin tərəfində olduğumuza heç kimin şübhəsi olmasın deyə o qeyd edib. Hulusi Akar sonunda da vurğulayıb ki, Ermənistan arxasındakı bəzi güclərdən dəstək almaqla öz gücündən çox üstün olan işlərə girişir.